Siz hardan baxırsınız baxın. Azərbaycan bir İrani ölkədir və ə, İran deyəndə də çox xahiş edirəm bu söhbətlərini gətirməyin. Yəni mən indiki dövlət İrandan danışmıram, ümumi mədəni bir birlikdən danışıram, mədəni bir cərəyandan danışıram. İran dilli xalqların mədəniyyətindən danışıram. Bu İrani bir dövlətdir və bir talış dövlətidir. Yəni talışların burada daha çox haqqı çatır ki, desin ki, bu dövlət mənə məxsusdur. Bu dövlət hər şeyinə mənə aiddir. Və burada digər bir məsələ də var. Bizə aid bir çox folklor və mahnılar, digər nağıllardır. Azərbaycan nağılı kimi indi təqdim olunur. Yəni bunun üstündən Sovetlər xətt çəkibdi ki, bunu götürək, Azərbaycanlaşdıraq. Azərbaycana bir mədəniyyət qurmalı idi və bunu daha çox talışlardan oğruyublar. Yəni Azərbaycanda indi gördüyünüz xalq mahnıları, əfsanələr, bunlar hamısı talışlara aiddir. Bunların hamısı talışlara aiddir. Hamılıqla, yəni bir 80-90% talış mədəniyyətindən çıxmış əfsanələr, talış mədəniyyətindən çıxmış mahnılardan ibarətdir. Və bu haqqda da mən ayrıca danışacağam.